2016-cı ildə Azərbaycanda 51 min hektar sahədə pambıq əkilib və 90 min tona yaxın məhsul toplanıb. Hədəf 2022-ci ildə pambıq əkini sahələrini 200 min hektara, ölkə üzrə xam pambıq istehsalını 500 min tona çatdırmaqdır. Bu, pambıqçılığın inkişafına dair 2017-2022-ci illəri əhatə edən dövlət proqramında əksini tapıb. Alternativ və bərpa olunan enerji mənbələri üzrə Dövlət Agentliyinin hazırladığı layihə əsasən pambıq tullantılarından enerji alınması və bunun ilkin olaraq istixanalarda istifadəsi nəzərdə tutulur. Agentliyin sədri Mavini Cəmil Məlikov bildirir ki, pambığın artması emal zamanı külli miqdarda tullantının meydana gəlməsi deməkdir. Bu tullantını isə istilik yaxud elektrik enerjisinə, başqa sözlə pula çevirmək olar. Biz bu texnologiyanı artıq mənimsəmişik, Samuqda bir poligon olaraq, bir eksperiment olaraq bunu həyata keçirtmişik. Azərbaycanın bütün istixanalarında bu şamil oluna bilər, tətbiq oluna bilər və ancaq qaz ekvivalentinə nisbətən 50%-dən çox hər ay bir hektarına, deməli, əgər mövcud bizim Azərbaycan istixanalarımız təqribən 20 min manat qaza pul xərcləyirsə də, bu bioenerji qazanlarını istifadə edənlər maksimum 10 min manat bir hektarına ayda pul xərcləyəcəklər. Bununla həm istixanaların ekologiyaya vurduğu zərər azalacaq, həm də yetişdirilən məhsulun maya dəyəri aşağı düşəcək. Bu təkliflər bir müddət əvvəl Samux Agroenerji Kompleksi ilə tanış olarkən Prezident İlham Əliyevə təqdim edilib. Dövlət başçısı layihəni müsbət qiymətləndirib. Bu texnologiya həm də böyük məbləğdə vəsaitə qənaət deməkdir. Keçən ilin nəticələrinə görə Azərbaycanda təqribən 1 milyon ton pambıq çöpləri tullantı şəklində qalıb istifadə olunmayıb. Həmin o 1 milyon ton pambıq çöplərindən biz pellet istehsal edib onu xarici bazara çıxarsaydıq, 200 milyon avro onun dəyərində biz məhsul Azərbaycandan ixrac edə bilərdik. Yəni, bu Azərbaycanın həm valyuta potensialının artmasına, Azərbaycanın yəni yeni bir məhsulun dünya bazarına çıxarmasına, 200 milyon ildə məhsulun çıxarılması, bu ümumiyyətcə çox böyük bir rəqəmdir Azərbaycan iqtisadi, makroiqtisadi göstəricilərinə. Kənd təsərrüfatı bitkilərinin tullantılarından enerji alınması dünyada geniş yayılır. Bu texnologiyaya əsasən tullantılar üyüdülür və preslənərək palet formasına salınır. Əsasən fındıq, qoz qabıqları, günəbaxan, qarğıdalı və pambıq kimi bitkilərin lazımsız hissələrindən istifadə olunur. Pambığın gövdəsi ilə yanaşı, çiğidləri də enerji üçün xammal sayılır.